Düz bax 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 o ağacın yanında, binanın yanında vurmuşdu. Yavaş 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 gəlmişdi buradan evə. Babalar hamısı deyirəm bıçaq yerlərdi bax. Bir də bu dərinə gedən elə bir günən ki Rafiyə Cavan Uşaq kitabını vermişdi, oxusun da ona bir rəyin bildirsin. Həmin uşağın kitabı orada olduğuna görə vurmuşdu ki ürəyinə dəysin. Bıçaq ürəyinə dəysin. Bu da belə tutub sumkanı vurub ki ürəyinə dəysin. Sən demə heç özün də xəbər olmur. Kitabı qoyub bura, oxuyub qoyub bura, o kitab onu xilas eləmişdi. Ürəyinə dəysəydi sıra rəhmətə gedərdi elə orada. Mailə xanımla yazıçı jurnalist Rafiq Tağının bir neçə saatini ayırdığı iş otağında söhbətləşirik. Yazıçının hekayələrini yazdığı kompüterə açılmır, oxuduğu kitabların yeri belə dəyişdirilmir, ondan yadigar qalan həkimlik vəsiqəsi, qeyd dəftərçəsi və telefonu stolun üstündədir. Rafiq Tağının yoxluğundan 5 il keçib. Mailə xanım indi soyuqbaşla həmin günləri təhlil edir. Açıq deyirəm, heç qorxmadan. Mən dövlətimizdən şübhələnirəm. Bunu aradan, çünki sözün doğru, düzün deyən adam idi. Yalandan işi yox idi, oğurluğuyla işi izah, heç nəyin işi yoxdur. Amma bunda düz idi, düz, düz. Yalan şey yox idi. Bu adamda yalan danışmaq, yalan yazmaq yox idi. Nəyi yazırdısa düzgün yazırdı. Ona görə də onun yeri olmadı. Düz sözünə görə onu aradan götürdülər. Rafiq Tağının bıçaqlanmasından sonra qəsdən adam öldürmə maddəsiyə başlanılan cinayət işinin istintaqı dayandırılıb. Vəkil hesab edir ki, bu cinayət 100% açıla bilərdi, amma qapadıldı. Rafiq Tağının hərəkət trayektoriyası üzrə 43 müşahidə kamerası var idi və həmin müşahidə kameralarını istintaq müxtəlif bəhanələrlə gizlətməyə çalışdı və belə deyək ki, istintaq səmərəli araşdırma aparmadı və bunun nəticəsi olaraq qatili müəyyən etmək mümkün olmadı. Və hazırda cinayət işinin istintaqı baş prokurorluq tərəfindən dayandırılıbdır. Biz bu dayandırma ilə bağlı məhkəməyə şikayət eləmişik, məhkəmələr təmin eləməyib. Hazırda Rafiq Tağının öldürülməsindən bağlı iş Avropa Məhkəməsindədir. Mailə xanım deyir ki, Rafiq Tağıya xəstəxanada vurulan sonuncu iynədən şübhələnir. Həmin iynəni xəstəyi tarixçəsinə yazmayıblar və o iynəni vuran tibb bacısını əvvəl görməyiblər. Yoldaşım da özü həkim adamdır. Həmişə də iynə vurulanda baxırmış, bilirmiş də hansı iynə vurulub. Amma axırıncı iynədə heç nə yoldaşıma deməmiş, eləməmiş, otaqda hazır vəziyyətində gətirib vurublar. Amma yoldaşım həmişə otaqda vırırmışlar iynəni yoldaşıma. Amma bu Messi-sıra özdə heç kim tanımıyor bu Messi-sıranı. Rafiq Tağı dinlə bağlı, həm də hakimiyyət nümayəndələrini kəskin tənqid edən yazıları ilə seçilirdi. Şair publisist Elnur Aslanbəyli yazışının ölümündən sonra Rafiq Tağı mükafatına layiq görülüb. O deyir ki, qələm adamının qətli yaradıcı insanların nə vaxtsa qurban ediləcəyinə güman yaradır və bu xofla azad söz yazmaq mümkünsüz olur. Rafiq Tağının qanı batırılırsa, bu artıq Azərbaycanda yazarın, qələm adamının qanı halaldır anlamına gəlir. Bu çox təhlükəlidir və çox da təəssüf ki, Rafiq Tağının cinayət iş ölümündən bağlı cinayət işinin bağlanılması çox səssiz, küysüz baş verdi. Belə deyək, heç bir buna bir təpki olmadı. Atasının sağlığında onu kəskin yazılardan çəkindirib qorumağa çalışan qızı Qəmər indi fərqi düşünür. O deyir ki, sözünü çəkinmədən yazdığına görə atası ilə fəxr edir. Gördüm ki, mən biraz o yazıları yazırdı, bilirdim də o vaxtı həbsxanaya düşəndən sonra. Deyirdim ki, arada gəlib çay bəhanəsini yoxlayırdım ki, görüm neyinir. Yəni, mən ona çünki demişdim ki, çox belə bilirəm, əslində azad sözə üstünlük verən insandır da. Yəni, o heç cür tutturmaq olmayacaqdı, bilirdim. Amma yenə də haradasa təkrar yaşamaq istəmirdim belə şeyləri. Aradan, yəni, sevdiyinə görə həmişə narahat olur axı. İndi onun yazdıqları, bütün yazılarına, nə bilim, fikirləri ilə, düşüncələrini hamısından özü ilə fəxr edirəm. Yəni, yaxşı ki də deyib azad sözü.
Rafiq Tağının anası hələ də oğlunun bıçaqlanaraq həlak olduğunu bilmir. Ailə üzvləri hər dəfə bir bəhanə ilə onun xarici ölkəyə getdiyini deyirlər. Həmişə bizdən soruşur, Rafiq gəlmədi. Ölüb eləyərəm, Rafiqi görmərəm, Rafiq gəlmədi. Həmişə deyir, Rafiq gəlsəydi, görərdim, sonra ölərdim, arvad deyir, anası. Haçan gələcək, nə deyək biz, nə deyək, heç nə deyə bilmirik, qalmışıq elə yox. Respublika Prokurorluğu və Daxili İşlər Nazirliyi 2013-cü ildə yaydıqları məlumatda Rafiq Tağını müalicə edən tibb işçilərinin məsuliyyətsizliyini təsdiqləyən faktların aşkarlanmadığını bildirib. Məhkəmə tibbi ekspertizasının nəticələrinə görə ölümün səbəbi zərər çəkənin bədəninə bıçaqla yetirilən xəsarətlər olub. Amma ailə bununla razılaşmır. Onların tək istəyi Rafiq Tağını öldürən şəxsin tapılmasıdır. Mən heç nə istəmirəm. Ancaq deyirəm ki, bir dənə onun qatili tapılsın, bilək ki, kimdir o. İnan ürəyim partlayır. Allah qatil tapılmır, mənim ürəyim partlayır. Yazıçı Azadlıq Radiosuna verdiyi müsahibədə onu tənqidi yazılardan heç nəyin çəkindirmək gücündə olmadığını deyirdi. O dayanması üçün ölməyinin lazım olduğunu önə çəkirdi. Nə vaxt yazım yazsınız? Mən ancaq dünyadan köçəndə yəqin yazmayacağım.